Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müdafiə Nazirinin təsdiq etdiyi 2023-cü ilin hazırlıq planına əsasən Ümumi Qoşun poligonunda Azərbaycan ordusunun tank bölmələri ilə döyüş hazırlığı məşğələləri keçirilib. Bu barədə OX24.com Müdafiə Nazirliyindən məlumat verilib. Tank heyətləri ərazidə təbii və süni maniler dəf edərək döyüş maşınlarını idarə olunması, eləcə də şərti düşmən hədəflərinin yerindən və hərəkətdə məhv edilməsi üzrə qarşıya qoyulan tapşırıqları müvəffəqiyyətlə yerinə yetiriblər. Döyüş hazırlığının yüksək səviyyədə saxlanılması və heyət üzvlərinin fərdi bacarıqlarının daha da təkmilləşdirilməsi məqsədilə keçirilən məşğələlərdə hərbi qulluqçular yüksək peşəkarlıq nümayiş etdiriblər.